Sen benim kalbimde mühabbet adlı, ömürlük sönmeyen çırağ yandırdın. Elə bir yatmışdım bu vaxta kadar, məni yuxulardan sən oyandırdın. Dünya gözlerimde değişti tamam, İşe bak özüm de bambaşka oldum. Bu güzel dünyada yaşadığımı seni seven günden hesaba aldım. Dünya nimetini bəxş etdin mənə, sevincdən ömürlük çağlar ürəyim. Mən ölən günəcən borcluyam sənə, qədrini bilməsəm ağlar ürəyim.